Azərbaycanın Xarici İşlər Nazirliyi Qarabağdakı qondarma seçkiləri pisləyən ölkələrə və təşkilatlara təşəkkür edib. Bununla bağlı Nazirliyin Mətbuat Xidməti İdarəsinin rəhbəri Ayxan Hacızadə X sosial şəbəkə hesabında yazıb. Türkiyə Xarici İşlər Nazirliyi, Moldova Xarici İşlər Nazirliyi, Ukrayna Xarici İşlər Nazirliyi, Pakistan Xarici İşlər Nazirliyi, İslam Əməkdaşlıq Təşkilatı, Türk Dövlətləri Təşkilatı, Avropa Xarici Fəaliyyət Xidməti, Böyük Britaniyanın Azərbaycandakı səfiri, Qarabağ bölgəsində keçirilən qanunsuz seçkiləri pisləməklə bağlı mövqeyinizi yüksək qiymətləndiririk, deyə Ayxan Hacızadə sosial şəbəkə hesabında qeyd edib.